Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü, partiya sədri Əli Kərimlinin mühafizəçisi olmuş Niyaməddin Əhmədov 13 il azadlıqdan məhrum edilib. Bu barədə oktyabrın 8-də Bakı Ağır Cinayətlər Məhkəməsində hökm çıxarılıb. Niyaməddin Əhmədov terroru maliyyələşdirmə, dövlət əleyhinə çağırışlara hazırlıq və qanunla mülki dövriyyədə olmasına yol verilməyən əşyaları əldə etmə maddələri ilə ittiham olunur. Niyaməddin Əhmədov özü məhkəmədə iştirak etməyib. O video konfrans vasitəsilə prosesə qoşularaq son sözündə günahsız olduğunu bildirib. Vəkili Zibeydə Zəkəriyev deyir ki, məhkəmənin bu hökmündən yuxarı instansiyaya şikayət eləyəcəklər. Vəkilin dediyinə görə günahsız həbsinə etiraz olaraq Niyaməddin Əhmədov 2 həftədən çoxdur başlatdığı aclıq aksiyasını davam etdirir. Mənə yenə bildirdi ki, aclıq davam edir. Dəfələrlə xahiş etsəm də ki, yəni qidalan və səhhətindən diqqətli ol, amma İsrar etdi, dedi ki, yox, aclığı davam etdirir. Suyu da ancaq, dedi ki, ancaq məhkəməyə görə su içirdim. O da gün ərzində çox az. Oktyabrın 8-də polis məhkəmənin binası önünə toplaşan bir neçə AXCP fəalını proses başlamazdan öncə saxlayıb. Daxili İşlər Nazirliyi saxlananların olduğunu inkar edib. AXCP və yerli hüquq müdafiəçiləri Niyaməddin Əhmədovun həbsini siyasi motivli sayır, rəsmi Bakı isə ölkədə siyasi məhbusların olmadığını iddia edir.